Hiç kim gelmiyor. İllerle o kanalizasyon akın deli. Kanalizasyon yok hele. Oranı gazdılar. Evet dedi geldi. Teze kanalizasyon çekilip, kanalizasyon koşulmuyor. Şikayet edirik ki bu her taraf bizim yukarıki kvartal, bu biri kvartal, hamısı binaların karşıları asfaltlandı, təmir olundu, bardürler qoyuldu, her şey kaydasında düzeldi. Bu arazide hiç kim buna bakan yoktu, kanalizasyonlar həmişe axır, binanın zirzəmiyə axır. İnsanlar ne kadar ziyan geliyor, gedir, çağırır, ondan sonra gelirler, bir dıqırı açırlar ki, təzəsi qoşulacaq, təzəsi də hələ qoşulmur. Binaların karşısında belə qıra bir töküflər. Uşaqlar, böyüklər, məktəbə gedəmir, əhqavının altı bir həftən sonra deşilir, daş deşir. Yəni bizim şikayetimiz odur ki, bizim bax bu ərazidə, bu iki, elə bir ikinci bina, dördüncü bina, Fikrət Əmir 16. Bu ərazidə binanın karşısında kanalizasiyalar qoşulsun və binamızın ərazimiz təmir olunsun, asfaltlansın. 57 ildir o binada yaşayıram. Çox şeyler heç nə yoxdur demək olar. Yani kanalizasiya qoşulmuyubdur. Bir də görürsən ki, küçə ilə haxa gedir. Bax, 14-cü binada 4 şəhidimiz var. Şəhid ailələri var. Valla deyirdilər noyabrda, o dəfə buranı qazırdılar. Buradan harasa su çəkirdilər. JK müraciət olunub, onlar da heç bir iş görmüyüklər. Burada antisanitariyadır. Uşaqlardan qorxuruq, çəkinirik ki, burada xəstələnəcəklər. Xəstəlik dünyanı götürüb gedir. Kanalizasiya axır çölə. Külək burada başlayanda, inanırsan bərbat, toz evə dolur. Şikayətimiz odur ki, baxılsın. O bir tərəfdən vacib. Bu çıxır şəhərdə, şəhərimizdə bu elə bir təmir işləri, binaların üstünün qaqaylanması, təmir işlərindən bağlı burada qazıldı ki, uşaq əyləncə mərkəzi yaradılacaq burada. Buranı qazıldı, sonradan da nəsə baş verdi, iş düz gəlmədi, alınmadı. Bura elə beləcə də qaldı. Bu haqda icra hakimiyyətinə, yaşayıcılar tərəfindən müraciət olunmuşdu. Ərzəylə o binalar, bu binalar hamısı. Ora bax-baxırsa bir neçə maşın bura tökdülər ki, şəhərdə hara qazılacaq, oradan çıxan torpağı bura verəcəklər. Eləcə də qaldı, gördüyünüz kimi zibillikdir, antisanitariya. Onun üçün buradan qalma, burada deməli uşaqlar üçün oyuncaqlar, sürüşkənlər beləcə, belə uşaq üçün, uşaqlar üçün park idi belə deyək. Hal-hazırda da gördüyümüz kimi, bax bu vəziyyətdədir, adını qoyduq ki, orada yazıldı, o küçənin başında, uşaq əyləncə mərkəzi yaradılacaq burada. Hələ də nə yaradıldı, bugünkü gün gördüyümüz kimi də zizi birlikdə antisanitariya. Bir-iki maşın torpaq gəldi, ondan sonra dayandı.